100 yaşında Azərbaycanı səyahət etmək arzusu ona ən azı qocaman turist statusu verə bilər. Belə ahıl çağında İsrail vətəndaşı Danon Yakov əlbəttə işinin də asan olmasını istər. Ona görə də o, asan vizaya müraciət edib. Mən cavanam. Qərara gəldim ki, növbəti ölkələrdən birinə gedim və o ölkəni də kəşf edim. Buna görə də Azərbaycana gəlməyə qərar verdim. Buranın yeməkləri və insanların dostluqları barədə eşitmişdim. Gəldim ki, bunu şahid olum. Danon Yakov özünü cavan adlandırsa da, yaşı artıq 100-ə ağlayıb. 1918-ci il təvəllüdlü İsrail vətəndaşı Azərbaycana ailəsi ilə turist kimi gəlib. Asan viza sistemi vasitəsilə əcnəbi və vətəndaşlığı olmayan şəxslər üçün elektron vizaların rəsmiləşdirilməsi xidmətinə müraciət edən Yakov, bugünə qədər bu xidmətdən yararlanan ən yaşlı əcnəbi olaraq qeydiyyata düşüb. O xidmətdən də çox razı qalıb. Çox asanlıqla gəldim. Miqrasiya, sərhəd xidməti, xüsusilə də asan viza. Bütün bunlar yüksək səviyyədə idi. Onlar işləri yüksək səviyyədə görürlər. Azərbaycan, xüsusilə də Bakı haqqında təəssüratım çox yüksəkdir. Şəhər təmiz və turistlər üçün cəlb edicidir. Danon Yakov asan xidmət mərkəzində də olub. Bugünə kimi 760 mindən çox əcnəbiyə asan viza təqdim olunub. Bu vizanın sahibi isə ona görə fərqləndi ki, o 100 yaşı var idi və diqqətimizdən kənarda təbii ki, qala bilməzdi və asan xidmət mərkəzinə gəldi. Asan xidmət mərkəzinin yaradılma məqsədi fəaliyyət prinsipləri ilə tanış oldu. Elman Bakuvi, Vüqar Məmmədov, ATV Xəbər.